Salam, hər vaxtınız xeyir, əziz izləyicilər. Mən Ülker Əlizadə. Bu videoda sistem proqram təminatına aid bəzi testlərin izahına baxacağıq. Hansı ki, bu testlər nəzəriyyəyə əsaslanan qəbul səviyyəli suallardır. Əgər sistem proqram təminatının dərs izahını izləməmisinizsə, kanala daxil olub izləyə bilərsiniz. Kanalda ətraflı formada sistem proqram təminatına aid dərs izahı yerləşdirilib. Bu videoda isə həmin dərs izahını əhatə edən bəzi sualların izahına baxırıq. Başlayaq birinci sualla. Qeyd etdiyim kimi burada olan suallar, yəni sistem proqram təminatına aid olan sual tipləri nəzəriyyə əsaslı suallardır. Diskin informasiya tutumunu artırmaq və informasiya sıxmağı həyata keçirən proqram hansıdır? Bu utilitlərə aid olan bir proqramdır və DriveSpace. Deməli, yadınızda saxlayın ki, DriveSpace diskin informasiya tutumunu artırır və informasiya sıxmaq üçün istifadə olunan bir utilitdir. A variantında Avast verilib, Avast antivirusdur. Disk defragmenter bu da utilitlərə aidddir, amma diskin optimallaşdırılması üçün istifadə olunan bir utilitdir. Driver əməliyyat sistemi ilə, yəni kompüterlə ona qoşulan xarici qurğuların, periferiya qurğular arasında əlaqə yaradan bir proqramdır. ScanDisk isə disk və diskettəki səhfləri tapıb aradan qaldırır. ScanDisk də utilitellərə aidddir. Sadəcə bizdən istənilən forma informasiya tutumunu artırmaq üçün istifadə olunmalıdır. İkinci sualda sistem proqramları hanslardır deyilir. Gəlin bir-bir variantlara əsasən baxırıq. Birdə verilib Word, ScanDisk, Paradox. Word artıq ilk baxışdan gördü ki, Word tətbiqi proqrama aidddir. Deməli artıq bu cərgə bizdə səhv oldu. Bir verilənin, bir sözün səhv olması artıq izdən soruşulan sualın doğruluğunu ödəmir. Ona görə Word tətbiqi proqramçə demək ki, sistem proqram təminatına bu cürgə aid deyil. ScanDisk sistem proqramdır. Paradoks amma sistem proqram sayılmır. İkisi də yenə paradoks. Clipper, Lotus paradoks və Clipper Webslərə aidddir. Webslər isə tətbiqi proqram təminatındadır. Ona görə yenə sistem proqram təminatına aid deyil. Lotus da tətbiqi proqram təminatına aiddir. 3-də verilib Linux, Noval Netwear, Windows Commander. 3 doğrudur. Linux, Noval Netwear əməliyyat sistemləridir, Windows Commander isə əməliyyat örtükləridir. Bunlar hara aidd idi? Əməliyyat sistemi və əməliyyat örtükləri. Sistem proqram təminatının baza proqramları aid baza proqramlarına aid olan hissədə var idi ki, baza proqramlarına aiddi əməliyyat sistemləri, şəbəkə vəliyyət sistemləri və əməliyyat örtükləri. Deməli, 3 doğrudur. 4-də Avast, Avira, System Information. Avast və Avira antivirusdur, sistem proqram təminatına aiddir. System Information isə ə kompüterin standart proqramlarındandır. Bu da sistem proqram təminatına aiddir. Deməli 4 də doğrudur. 5-də alqol, kompilyator, clipper. Alqol proqramlaşdırma dilidir, hansı ki, instrumental proqram təminatına aiddir. Kompilyator da eyni qayda ilə instrumental proqram təminatında aiddir. Veriləni bütövlükdə maşin dilinə çevirir. Clipper isə vi bistdir tətbiqi proqram təminatına aiddir. Təbii ki, bir dənəsini tapmanız artıq bu instrumental proqramdadır. Deməli, həmin cərgənin səhv olması deməkdir, amma hər birinin dediyimizə görə tamamilə də bu cərgənin ə, bütün verilənlərinin sistem proqram təminatına ödəmədiyini görmüş olduq. Deməli, doğrular oldu 3 və 4. Sistem proqramları nədir? Cavablara əsasən baxırıq. A variantında deyilir ki, konkret məsələlərin həlli üçün nəzərdə tutulmuş proqramlar. Xeyr, bu sistem proqram təminatı deyil, yəni sistem proqramları deyil. Bu tətbiqi proqramlardır. Konkret məsələlərin həlli üçün, yəni standart hər hansısa bir işi icra eləyə bilirsiz. Tətbiqi proqramlardadır. Yeni proqramlar yaratmaq məqsədilə istifadə olunan proqramlar, instrumental proqramlardadır. Mətnlərin redaktəsi üçün istifadə olunan proqramlar, mətn redaktorları, yəni tətbiqi proqramlardadır. D variantı doğrudur. Onu saxlayaq. E-də deyir ki, proqramı bütövlükdə maşın dilinə çevirib icra edən proqramlar, bunlar translatorlardır. Bu da ki, instrumental proqramlardadır. D bəndi isə əməliyyat sistemi ilə qurğuların qarşılıqlı əlaqəsini təmin edən proqramlar. Bəli, sistem proqramları götürə bilərik. Təbii ki, sistem proqramlarının daha əsas forması, yəni daha geniş ə, tərifi deyilsə, bura aidddir test proqramları, diaqnostik proqramlar, kompüterin işini idarə edən proqramlar, ə, bəzi köməkçi proqramlar, standart proqramlar, kompüterlə onun Qruplar arasında işə idarə edənlər, əməliyyat sistemi ilə kompüterin qruplar arasında qarşılıqlı əlaqəni təmin edən proqramlar hər biri sistem proqram təminatına aiddir. 4-cü suala baxırıq. Sistem proqram təminatının əsas funksiyası nədən ibarətdir? A bəndi deyilir ki, elektron cədvəllər yaratmaq. Xeyr, bu tətbiqi proqram təminatında, cədvəl redaktorlarındadır. Yeni proqram vasitələri yaratmaq instrumental proqramlardadır. Konkret məsələlərin həlli bu da tətbiqi proqramlardadır. İnformasiya mübadiləsini həyata keçirmək, bəli, sistem proqramlardadır da informasiya mübadiləsini həyata keçirir. E bəndində virusların neytrallaşdırmasını təmin etmək isə bu antiviruslara aiddir. Təbii ki, antiviruslar sistem proqram təminatına aid ola bilər. Amma sizdən deyir ki, əsas funksiyası nədir? Əsas funksiyası dedikdə informasiya mübadiləsini həyata keçirmək olmuş olur. 5-ci sualda verilib hansı standart xidməti proqramlardır? A bəndi doğru cavabdır. Onu sonda deyərik. B bəndi transleyator və arxivləşdirmə proqramı. Transleyator instrumental proqramdır. Ona görə B bəndi səhv oldu. Excel və Word tətbiqi proqramlara aiddir. Bu da səhvdir. Standart xidməti proqram istənilir. Yəni sistem proqram təminatına aid olanlar, utilitlərdən və standart xidməti proqramlardan. D bəndi interpretator və Excel. Excel tətbiqidir. Interpretator e, instrumentaldır. Deməli D bəndi də səhvdir. E bəndi Clipper və Excel Clipper VBS tətbiqidir. Excel-də tətbiqidir. Cədvəl redaktorlarına aiddir. Elektron cədvəllərə E bəndi də səhv olmuş oldu. Amma drive space və defragmentasiya standart xidməti proqramlarına aiddir. Drive space informasiya tutumunu artırır, informasiyanı sıxmağa, sıxmaq üçün istifadə olunan bir utilitdir. Defragmentasiya isə diskin optimallaşdırılması üçün istifadə olunur. 6-cı sualda proqramın yüklənməsi deyildir. Proqram yüklənməsi, yəni proqramın xarici yaddaşdan əməliyyat yaddaşa yüklənməsi deməkdir. Xarici yaddaş deyəndə HDD-də nəzərdə tuta bilərsiniz. Hər hansısa bir diskdə və yaxud flash kartda, bunlar da nəzərdə tutulur. Yəni kompüterin kənarında qoşulan, kənardan kompüterə qoşulan xarici yaddır. Xarici yaddaşdakı proqramın əməliyyat yaddaşa, yəni RAM-a yüklənməsi nəzərdə tutulur. Xarici yaddaş deyəndə HDD də bəlli götürülür. HDD kompüterin daxilində yerləşməsinə baxmayaraq xarici yaddaş qrupu sayılır, çünki ana plata üzərində yerləşmir. Əməliyyat yaddaşı RAM RAM-dır. RAM-da da onu deyə bilərik ki, biz iş gördükdə, hər hansı bir əməliyyat icra etdikdə və ya hər hansı bir proqram üzərində iş görüldükdə, hər biri aktiv halda olan bütün proqramlar, bütün yerinə yetirilən əməliyyatlar RAM-ın daxilində saxlanılır. RAM-a başqa ad olaraq əməliyyat dair Operativ yaddaş və ya müvəqqəti yaddaş deyilir. Yəni ki, iş gördüyümüz zaman elektrik enerjisindən asılı olan bir yaddaşdır. Biz həmin hər hansı bir əməliyyatı yerinə yetirəciksə, bu həmin anda əməli yaddaşın tərkibində saxlanılır. 7-ci sualda fiziki formatlaşdırma nədir? Fiziki formatlaşdırma diskin cığır və sektorlara bölünməsidir. Bir də var ki, məntiqi formatlaşdırma. Məntiqi formatlaşdırma isə fiziki diskin məntiqi disklərə bölünməsi sayılır məntiqi formatlaşdırmadır. 8-ci sualda filtr tip antivirus proqramlarının əsas funksiyası nədir? Antiviruslar da hansılara aid antivirus proqramları bölünürdü? Filtr tiplərə müfəttiş həkim detektor bir də immunizator və ya vaksin immunizator da deyilir, vaksin də deyilir. İndi filtr tip antivirus deyilsə, cavabımız olacaq icra olunan proqram fayllarına, rezident proqramların yerləşdirilməsinə, diskin yükləyici sektoruna nəzarət edir, təhlükəli əməliyyatları izləyir. İzləyir deyirsə, təhlükəli əməliyyatları izləyir, onlara nəzarət edirsə, filtr tiplərlə aiddir. B variantında əməli yaddaşda və xarici quruqlarda virusların axtarışını təmin edir axtarışını təmin edirsə, edir, dedektor tiplərə aiddir. Dedektor tip antiviruslara C bəndi virusların aşkar edilməsinə və zərərsizləşdirilməsinə imkan verir. Bu həkim tip antiviruslara aidddir. Bu hissəni artıq silirəm ki, qarışmasın. D bəndi kataloqların, proqramların, sistem sahələrinin məzmununu yadda saxlamaqla dövri olaraq cari vəziyyəti ilkin vəziyyəti müqayisə edir. Bu artıq müfəttiş tip antiviruslara aiddir. Hər hansısa bir sözü götürüb onları bir-birindən fərqləndirə bilərsiz. Deməli, nəzarət deyəndə, izləmək deyəndə filtr tipdir, axtarış deyəndə detektordur. Artıq həkim tip antiviruslar aydın bilinir, həkimlə vaksin tip antiviruslar aydın görünür. E bəndində də vaksinləşdirmə yolu ilə yoluxmanın qarşısının alınması bu vaksin vaksin tip antiviruslar, yəni immunitator tip antiviruslara aiddir. Müfəttiş dedikdə də Və vəziyyətin müqayisə eləmək nəzərə tutulur. 9-cu sualda deyilir ki, aşağıdakılardan neçəsi sistem proqram təminatına aiddir? Bir-bir ardıcılıqla baxaq. Smart tətbiqi proqram təminatına aiddir. Smart 1C uyğun mühasibat proqramlarıdır. Avast antivirusdur, sistem proqram təminatına aiddir, doğrudur. Solaris Bu əməliyyat sistemidir. Sistem proqram təminatına aiddir. Bu da doğrudur. Assembler proqramlaşdırma dilidir. Bu instrumental proqram təminatına aiddir. Demək, doğru deyil. Bizdən istənilən sistem proqram təminatıdır. Backup sistem proqram təminatıdır, hansı ki utilitlərə aidddir. Sistem information, standart xidməti proqramlardır. Bu da sistem proqram təminatına aidddir. Kalkulyator da sistem proqram təminatına aiddir, çünki standart xidməti proqramlardır. Əmi pro isə mətn redaktorlarına, yəni tətbiqi proqram təminatına aiddir. Kalkulyator, backup və system information hansılar ki, aiddir, onlara plus yazıram. Gəlin fərqli rənglə işarə eləyək. Avast oldu antivirus, Solaris əməliyyat sistemi, backup utilit, system information, standart xidməti proqramlar, kalkulyatorda standart xidməti proqramlar. Qırmızı ilə işarə elədiklərim sistem proqram təminatına aid olanlardır. Növbəti clipper, creeper əməliyyat clipper Vebistdir. Bu da yəni tətbiqi proqram təminatına aiddir. Outlookda tətbiqi proqram təminatına aiddir. Deməli, neçəsi oldu sistem proqram təminatına aid olan 5 dənəsi? 1, bəli, 5-i. Sizdən neçəsi istənilir? Hansı demir? Yəni neçəsi deyəndə onların sayı götürülməlidir. Cavab oldu B bənd. 10-cu sualda aşağıdakılardan hansı və ya hansılar arxivləşdirmə proqramlarına aiddir deyilir? Bir arxivləşdirməyə aidddir. Winzip, Winrar, Hamster, 7zip, VirArc və bunlar hər biri arxivləşdirməyə aidddir. Hamster də arxivləşdirmədir. Uyum tətbiqi proqram təminatında mühasibat proqramlarına aidddir. Deməli, doğru deyil. Style tərcümə proqramlarından da doğru deyil. Tətbiqi proqram təminatına aidddir. CBase də yenə VB istidir, tətbiqi proqram təminatına aidddir. 7zip isə arxivləşdirməyə aidddir. Deməli, oldu 1, 3 və 6. Viruslar alqoritmik xüsusətlərinə görə düzüldüyü sıranı göstərin. Virusları bölünürdü yoluxdurma üsullarına görə, e, alqoritmik xüsusətlərinə görə, destruktiv imkanlarına görə. Bunları bir-birindən ayırd etməliyik ki, hansılar nədir? A-da verilib ziyansız, ziyanlı, ziyansız, ziyanlı, təhlükəli, çox təhləkəli. Bunlar alqoritmik xüsusətlərə görə deyil, destruktiv imkanlarına görədir. Ona görə A bəndi səhvdir. B bəndində qarışıq verilib, kampanyon tələbə təhlükəli istis. Təhlükəli burada destruktiv imkanlardır, amma digərləri isə alqoritmik xüsusiyyətlərinə görədir, amma qarışıq verilib, hamısı bütün sıra, göstərilən sıra hamısı alqoritmik xüsusiyyətlərə görə bölünən olmalıdır. Ona görə B bəndi də səhvdir. C bəndi yerləşmə üsuluna görədir. Yəni virusların harda yerləşməsinə əsas olaraq Fayl yükləmə, fayl, yükləmə və şəbəkə virusları virusların yerləşdiyi mühitə görə dəyişir. Deməli, alqoritmik xüsusiyyətinə görə düzüldüyü sıra deyil. D bəndi polimorf, kompanyon, troyanlar və parazitlər. Bəli, bu alqoritmik xüsusiyyətlərə görə düzülən sıradır. E bəndi parazitlər, fayl virusları. Bu da qarışıq verilib. Parazitlər aiddir, makroviruslara aiddir, amma fayl virusları ilə şəbəkə virusları yerləşmə və yerinə görə faylların, virusların yerləşdiyi mühitə görə olanlardı. Ona görə E bəndi də qarışıq formada verildiyinə görə həmin sıra doğru sıra deyil. Alqoritmik xüsiyetinə görə bölünənləri bir az yadımıza salsaq, aiddir bura. Tələbə virusları, Trojanlar, parazitlər, makroviruslar, polimorf viruslar. Bunlar hər biri e, soxulcanlar, bunların hər biri alqoritmik xüsusiyyətlərinə görə virusların bölündüyü növlərdir. 12-də sistem proqram təminatını hansı bölmələrə ayrılır? Sistem proqram təminatı bölünür baza proqramlarına və servis proqramlarına. Proqramlaşdırma dilləri instrumental proqram təminatının tərkibinə daxildir. Əməliyyat örtükləri və əməliyyat sistemləri sistem proqram təminatına aiddir, amma bölündüyü bölmələrə deyil. Əməliyyat örtüyü ilə əməliyyat sistemi baza proqram təminatına aiddir. Baza proqramlarına. D bəndi arxitektorlar, test proqramları, bunlar sistem proqram təminatının içərisində var, amma bölündüyü bölmələr deyil, utilitlər də, driverlər də eyni qayda ilə. Bölmə dedikdə, sistem proqram təminatı bölünürdü 2 yerə. Baza və servis proqram təminatına. Baza proqram təminatı bölünürdü 3 yerə: əməliyyat sistemləri, Əməliyyat örtükləri və şəbəkə əməliyyat sistemləri. Servis proqram təminatları, bölmüləri, diaqnostik proqramlar, antiviruslar, driverlər, utilitlər bunlardır aid olurdu servisləri. Növbəti backup-a baxaq. Backup ə, proqramının təyinatı nədir? İlk olaraq backup nədir? Bir utilitdir. Utilitdirsə, demək ki, sistem proqram təminatına aiddir. Sistem proqram təminatının servis proqram təminatı olan bölməsində A bəndi informasiyanın optimallaşdırılması. Optimizallaşdırılma demək disk defragmentasiyasıyə aiddir. Deməli A bəndi səhvdir. Disk və disketlərdəki səhfləri aradan qaldırır. Scan diskdir. Diskin informasiya tutumunu artırır. Drive spacedir. Qarşısına da yazıram drive space. Scan disk. Disk defragmenter Sistem haqqında məlumatların əldə olunması sistem information'dur. İnformasiyanın ehtiyat surətlərinin yaradılması isə backup utilitinə aiddir. 14-də antivirus proqramlarına aid olan sıranı göstərəm. A bəndi Avast, Polymorph, Doctor Web, Macrovirus qarışıq formada verilib. Bəzisi virusdur, bəzisi, bəzisi antivirus. Məsələn, anti Avastla Doctor Web antivirusdur. Amma Polimorfla makrovirus isə virustur. Virusun alqaytmik xüsusətlərinə görə bölündüy hissələrdəndir. B bəndi 360 Security, VirusScan, Kaspersky, Norton antivirus. Bu bu sıranın hamısı antiviruslara aiddir. B bəndi doğrudur. C bəndi filter proqramları, Avast, Solaris, BitC. C bəndində filter proqramları antivirus proqramlarının bölündüy hissələrdəndir. Amma ki, baxsaq Solaris və BitC Bunla Solaris əməliyyat sistemidir, B C şey isə tətbiqi proqram təminatına aiddir. Ona görə C bəndi də səhvdir. Norton Commander, Dos Navigator, bunlar ikisi əməliyyat örtükləridir. Ona görə D bəndi də səhvdir. Stes, Polymorph, tələbə Trojan, bunlar virusların növləridir, antivirusların yox. E bəndi də səhv olmuş oldu. Və son sualımıza baxırıq. Servis proqramlarının funksiyası deyil. Virusların mühasisəsi düzdür. Servis proqramlarının funksiyasıdır virusların bərpası da, arxivləşdirmək də, xarici yaddaşla əməli yaddaş arasındakı informasiya mübadiləsinin sürətlənməsi, yəni mübadilə, informasiya mübadiləsini həyata keçirməyi, onu sürətləndirmək də servis proqramına aiddir. Diskin lazımsız fayllardan təmizlənməsi isə servis proqramlarının funksiyası deyil lazımsız fayllardan təmizləməsi bu utilitlərin funksiyasına aid olanlardır. Tam olaraq sizdən servis proqramlarının funksiyası istənilənə görə tam cavab götürülməlidir. Beləliklə cavabımız oldu E bəndi və testlərimiz izahı bitdi. videomuz bu qədər. Əgər həmin bu testləri siz PDF formatını əldə etmək istəyirsinizsə, kursun nömrəsini yaza bilərsiniz, oradan ə, testlərin testin PDF forması göndərilə bilər. Beləliklə videomuz bu qədər növbəti videolarda görüşənədək